Hökumət süfrəsinin artıqlarından qidalanan QHT jurnalis və siyasətçi ordusunun xalq cəphəsi barəsində əsas arqumentlərindən biri cəphənin real həyatdan uzaq düşərək virtual dünyada mövcudluğu barədədir. Facebook yananan gündən Əli Kərimliyə qarşı ən populyar ittiham olaraq troll ordusu saxlamaq irəli sürülür. Əli Kərimlinin xəyali troll ordusunun cinayətkar əməlləri barədə söhbətlərin yaratdığı dəhşətli təsirat Əhəmen imperiyasının ölməzlər ordusunu xatırladır. İlham Əliyevin 15 ildir kökünü kəsməyə bacarmadığı avtoşlar kimi, cəfəçi trollar da cəmiyyətə qarşı aşkar hörmətsizlik ifadə etməkdə günahlandırılırlar. Kim də bilməsə, hakimiyyətə yaxın olanlara yaxşı məlumdur ki, troll ordusu saxlamaq üçün nəhayt maliyyə və inzibati imkanlar tələb olunur. Əl dilində desək, troll saxlamaq Böy bir külfət saxlamaqdan daha çətindir. Məsələn, vaxtilə trolların şahı olan Əli Həsənovun Dəryada boğlubölməsindən sonra ətrafında cəmi 2 dənə sədaqətli troll qalmışdır. Çünki trollun maddi ehtiyacları ödənməli, onun səmərəli fəaliyyəti üçün iş yeri yaradılmalı, lazım gələrsə mənzil şəraiti yaxşılaşdırılmalıdır. Troll ordusunu idarə etmək üçün xarici də təhsil almış biorobotlardan biri hətta nazir vəzifəsinə təyin edilib. Müasir Azərbaycanda aliqarqlar müğənnî, baş redaktor Can Güdən saxladıkları kimi troll saxlamaqla da dəvləyə yağlaşırlar. Belə vəziyyətdə təbii sual yaranır. 7 kvadratmetrlik otağa sıxılmış, ətraf aləmlə əlaqə saxlamaq üçün hətta interneti də kəsilmiş adam bu boyda ordunu hansı maddə və inzibati imkanlarla saxlayır? deyilənlər düzdürsə, deməli Əlibəy Süleyman peyğəmbər kimi mistik qüvvələrin imkanlarını İlham Əliyevə qarşı səfərver edib mübarizəni destruktiv metodlarla aparır. Yaxud cəfəçlərin hərəsinin 10-15 profillə Facebook-a svar olması barədə iddialar var. Belə iddialarda təəccüb doğurur. Məlumdur ki, hətta 2 profil idarə etmək insandan vaxt, enerji, həvəs tələb edir. Məşəd problemləri içində boğulan cəfəçi bəyləri, xüsusən də onların yaşlı və zəhmətkeş qisminin 15 profil işlətməsi sosializm millərindəki zərbəçi hərəkəti xatırlatmırmı? Bu insanların Stexanovçu kimi gecə-gündüz 15 profillə Facebook-da qanqaraldıcı hərəkətlər etməsi onların misli görünməmiş intellektual resurslarından və zəhmətkeşliyindən xəbər vermirmi? Biz burada hakimiyyət üçün xoşa gəlməz olan iki nəticəyə gələ bilərik. Əgər iddialar doğrudusa, Əli Kərimli minlərlə adamı pulsuz, parasız trola çevirib, hərəsinə 15 profil astırıbsa, belə bir adam kifayət qədər qorxulu və güclü rəqibdir. Yox, əgər deyilənlər yalandırsa, onda hakimiyyət təbliqatının nə qədər sarsaq olması göz qabağımızdadır.